günahlar iki cürdür. Və bizim günahdan tövbə eləməyimiz, o Allahın o tövbəni qəbul eləməsi iki cürdür. Bəzi günahlar var, başa düşdün ki, səhv eləmsən, tövbə elədin, Allah bağışladı. Bəzi günahlar var, deyir, başa düşdün, səhv eləmsən, tövbə elədin, tövbəvi də qəbul elədim, deyir, amma gərək dünyada sənə bir zərbəsi dəysin onun. Belə qurtulmayacaqsın. Görmüşsünüz, bəzi hadisələr baş verir. İnsan sanki qəflətdən ayılır. Elə bir yatmışdı, kimsə bunu oyatdı. Bəzi çətinliklər var, bəlalar var. Biz sonra başa düşürük ki, ilahi, bu bəla, bu çətinlik neymət imiş. Mən qəflətdən ayıldım. Mən yatmışdım, heç nə məni yuxudan oyada bilməzdi. Bu bəla sıxıntı gəldi, məni yuxudan oyatdı. Ya bəzi xəstəliklər gəlir, insan əziyyətə düşür. Bəzi günahlar var, onu bağışlanmağı üçün insan gərək əziyyətə düşsün. Belədir.